Amerika Birləşmiş Ştatları BMT Təhlükəsiz Şurasında Qəzzaz olağı ilə bağlı qətnamə layihəsi üzərində məsləhətləşmələr aparır. Bu açıqlamanı Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin mətbuat katibi Matthew Bilir idib. Deyir ki, qətnamə ilə bağlı həll edilməmiş məsələlərin nizamlamaqsı üçün Təhlükəsiz Şurasındakı həmkarlarımızla konstruktiv məsləhətləşmələr aparırıq. Xatırladaq ki, Reuters 2 gün əvvəl İsrail və Fələstinin həm əsərəkatının Qəzzaz olağında atəşkəs rejimini müşahidə etməyə hazır olduğunu yaymışdı.